Sevgililər gününü fərqli və özəl eləmək istəyənlər bizdən karavan icarəyə götürürsüz və sevgililər gününüzü bu gözəl karavanda dənizin kənarında qeyd edirsiniz. Bu yadda qalan bir sevgililər günü olacaq sizlər üçün. Həyat yoldaşınızla, sevdiyinizlə gəlib bu gözəl günü yadda qalan etmək istəyirsinizsə, buyurun bizdən karavan icarəyə götürün. Gördüyünüz kimi karavanlar 14 fevrala özəl bu cür qəşəng dekorasiya olunub, bəzədilib. Qiymətə bu dekorasiya da daxildir. Yaxınlaşın bizdən karavan icarəyə götürün və sevgililər gününüzü özəl edin. Karavanlarımız 7 nəfərlikdir və eyni zamanda gördüyünüz kimi karavanda su var, işıq var, qaz var, isti su, soyuq su, hamam, tualet, hər şey var və 7 nəfərlik yer var karavanda. Baxın gördüyünüz kimi bu stol olur yataq, yuxarıda bir yataq, solda bir yataq. Eyni zamanda bax burada gördüyünüz kimi 2 dənə də yataq buradadır. Karavanda soyuducu var. Karavanda hər bir şərait var. İstirahətiniz üçün hər bir şərait var. İstirahətinizi fərqli edin, sevgililər gününüzü özəl və yadda qalan edin. Hamamı, tualeti, hər bir şərait olan bu karavanı icarəyə götürün və yadda qalan bir gün keçirin. Gördüyünüz kimi gözəl dekorasiya, rahat karavan və dənizin kənarı. Həm də burada stol, stul, eyni zamanda manqal və samovar da verilir sizə. Hər birinizi gözləyirik.